Azərbaycanda dövlət qurumu yoxdur səndə. Sənin Azərbaycanında dövlət yoxdur. Başqa yoxdur. Nətər olur 15 il sənin prezidentinə mən məktub yazıram. Bir dənə prezidentin məktubunu əlində götürüb, bir adam gəlib soruşmadı, Hacı bəy, sən prezidentə bu məktubu yazmışsan. Biz gəlmişik bunu araşdırmağa. Belə bir adam görməmişəm. Zaqatala rayonunda iri sahibkarlıqla məşğul olan Hacı bəy Zaqatalinski iddia edir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi onun sahibi olduğu istirahət mərkəzlərinə uzun müddətli icarə müqaviləsi vermək üçün külli miqdarda rüşvət tələb edir. Bu rüşvəti vermədiyinə görə icra başçısının tapşırığı ilə şərlənərək həbs edildiyini bildirən sahibkar dəfələrlə aidiyyatı qurumlara müraciət etdiyini, amma müsbət cavab ala bilmədiyini deyir. 2004-cü ildə deməli, Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Departamentinin sədri Rövşən Cəlilov Zaqatala ailəsi ilə bizim ləzzətə gəldi. Zaqatala Meşə İdarəanı müdürü Razım Əfənovla bir yerdə. Xeyli oturub söhbət edəndən sonra mənə bildirdi ki, sən hər il nə üçün icarə müqaviləsini bir illik bağlamalısın. Gələrsən Bakıya, danışarıq, mən sana kömək edərəm. Aradan bir qədər vaxt keçdi, mən getdim Bakıya. O ilə görüşdüm, mənə dedi ki, mənim yanımda bir zəqət alalım, Mehdi adında oğlan işi, onu göndərəcəm, səndən söhbət eləsin. Səndən uzun müddətli icarə müqaviləsi almaq üçün bunun xərci var. Mən dedim, indi deyə bilməzsəm, dedi, sağ Mehdi deyər. Ha, indi hal-hazırda da həmən Mehdi istintaqdadır. Onu tuturlar, Rövşən Cəlilov da oradan işdən çıxarırlar. Mənim yanıma Bakıdan həmən Rövşən Cəlilov Mehdi adında öz işçisini göndərdi. Gəldim ağa dedi ki, Hacı bəy, mən utanıram sağlayım ağa. Məndən 100 min rüşvət istədi. Mən də ona qayıtdım, sən Rövşən Cəlilovun salamını mənə yetirdin mi? Dedi, yetirdim. Dedim, mənə də salamı ona yetir. Get Rövşən Cəlilova, deyinə ki, mən 100 min verəm, deyiləm, mənim artıq pulum yoxdur. Mənim şüarım var. Heç bir məkanda, dünyada heç kəsin artıq pulu yoxdur. Mən o pulu ona verə bilmərəm. Elçi göndərən qələt edir. Bunu dedim, bu çıxdı, getdi. Aradan bir qədər vaxt keçdi, məni verdilər Gəncə Apellyasiya Məhkəməsi. 9 məhkəmə oldu. Şəki Apellyasiya Məhkəməsi komissiya ilə mənim obyektlərimi yoxladı. Gördülər ki, hər şey onlarınki böhtandır. Mənimlə icarə müqavilə bağlamağa olar və hökm çıxartdılar. Həmin hökmlə Ekologiya Təbii Sərvətlər Nazirliyi, Meşə Departamenti, Rövşən Cəlilov Ali Məhkəməyə kasasiya şikayəti verdi. Amma aradan bir qədər vaxt keçdi, məni şərlədilər, tutdular. Sağız qurum tutdu. Məni tutmaz Zaqatalanın polisi bizim Asif Əskərov icra başçının göstərişi ilə tutubdur. Mağal militanələr də hamısını danışıblar, hamısı necə olubdur. Mən indi gətirməmişəm, amma mən sizə göstərirəm. Mən hökmdə yazılan siyahını sizə təqdim edə bilərəm. Mənim evimdə o qədər silahın adı yazılıb. Tapılıb deyə. Bəlkə də Milli Təhlükəsizlik Nazirliyinin silah anbarında o qədər silahın adı yoxdur. Onu da yazıb, məni çərləyib tuturlar. Bu faktdır. Hamı göz qabağında. Amma kimdir faktı araşdırır? Mən yenidən müraciət elədim. Kimə? Müraciət elədim. Ekologiya Təbii Sərvətlər Nazirliyinə, Zaqatala Meşə İdarəsinə, təzə nazirlə görüşdüm. Xeyri olmadı. Nazirə söz verdilər. Nazir göstəriş verdi. Həmən Nazirliyin hüquq şöbəsi mənlə müqavilə bağlamağa olar deyə məktub göndərdilər. Amma bağlamadılar, gələ dedilər. Nazir də nə deyirdisin, hökumət də nə deyirdisin, bizim bir yolumuz var. Pul, sonra müqavilə. Mən də hələlik belə qalmışam. Mən türmədə olanda mənim oğlumdan 30 min mi, 35 min mi pul alıb 5 illik icara müqaviləsi bağladılar. Bu müqavilə məndədir. 5 illə bitib. İndi mən sual verirəm sizə də, dövlətimə də, xalqıma da. 2004-dən 2009-a kimi müqavilə bağlamadım, pul vermədim. 2009-da oğlum pul verdi, 5 illik müqavilə bağladı. O müqavilənin vaxtı 2014-də qutardı, gənə pul vermədim, bir 2019 sən məndən müqavilə bağlamırsan. Bundan böyük fakt olarmı? O kətdən oraya yol olmayıb, balaca bir cığır olur. Mən oraya asfalt yol çəkmişəm, 50 tonluq körpü çalmışam. Körpünü çay yaparım. Fövqüladə Hallar Nazirliyi maddi, get hara etsən şikayət elə. Axırda bir dənə məktub göndərdim, maddi dedi ki, Zaqatala rayonun icra başçısı sənin körpünün yerinə tikə bilər. Məncə, od vurdular mənim istirahət mərkəzimə. Qəst ilə od vurdular. Ona gəlib nə milisi baxmadı, nə Fövqüladə Hallar Nazirliyi baxmadı. Heç kəs baxmadı.
Axırda da mənə dedi, məni ayrı şey cəhənnəm, dünya şöhrətli, Azərbaycanı dünyaya tanıtmaqda əli olan Ləzzət İstirahət Mərkəzinə od vurulanda Zəqətəli rayonu icra başçısı ayaq basmadı. Zəqətəli rayonu prokuroru gəlib demədi nə var. Zəqətəli rayonu polis idarəsi gəlib demədilər. Başdırmı sən? Bir iki dəfə gəlib muzeyə baxan kimi, baxdılar çıxıb getdilər. Mənə də hamı deyir, sən indi hara şikayət edə bilərsən, ancaq Allahıma. Kanal 13 olaraq məsələ ilə bağlı süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.